Salam dostlar. 11 nömrə ekoturizm şirkətinin yaradıcısı Elvin Quliyev Battle of the Gids müsabiqənin qalibi olmuşdu. Müsabiqədən sonra ətrafınızdakıların reaksiyası necə oldu? Müsabiqə başlayan gün idi. Bizdə WhatsApp-da Bələhsanlı bir qrup var. Orada söhbət düşdü ki, belə bir müsabiqə var. Dostlar hərə bir atmaca atdı ki, like-la özümüzü sübut eləmirik falan. Biz dedik ki, biz onsuz bir-birimizi tanıyırıq, aramızda belə layiq söhbəti, rəqabət söhbəti yoxdur. Rəqabətimiz ancaq təbiətdə ola bilər. Düzdür. Biraz dedik, güldük. Bir çoxumuzun fikri eyni yerdir ki, biz bu mübarizə aparmayacaq da. Sonradan yarışlar başladı, 4-də 1, 8-də 1 çəpim, 8-də 1, 4-də 1 finallar falan. Belə xüsusi şey yox idi. Qıraqdan müdaxilələr mi deyim, atmacalar mı deyim, heç nə yox idi. Finala kimi hər şey normal gedirdi. Bir dənə oldu bəzən o saxta səs söhbəti və bizim 4-də 1 finalda sondan sona qabağa keçməyimiz. Onda biraz hiss elədi ki, hə, nəsə şey var ortada. Mən də yarış təzə başlayan gündən hər dəfə final yarış başlayanda, yarış olanda tag eləyirdi sizin əməkdaşlar bizi səhifəni. Mən onun story-də paylaşıbırdım. Siz əməkdaşlar Elvinə bildirdim ki, mən finalı gözləyəcəm, hər şeyə buraxacam. İştirakçıların özlərində, səhifənin özlərində. Final da belə sürpriz oldu, qaldı belə. Əli, finalla bağlı, doğrudan da final qeyri-adi keçdi. Biz hamımız gözləyirdik ki, indi final olacaq, yəni bundan da 5 bətər mübarizə orabır. Amma birdən-birə sizin rəqibiniz, rəqib deməzdim, Rəşad Ötükən birdən-birə kənara çəkildi və qalibsiz oldunuz. Ondan sonra siz oynayan ünsiyyəti qurduz, yəni danışdınız oynayan, hansı səbəbdən, niyə belə elədi? Finala kimi gözləyib, finaldan da paylaşmayanlar fikirləşirdim. Daha ki, diyaloq, bir dənə diyaloq başı, o diyaloqa kimi. İki diyaloq oldu bir gündə. Bir yürüyüş oldu, yürüyüşdə digər bələdçi ilə qarşılaşdı, digər şirkətin bələdçisi ilə. O mənə dedi ki, mən falan bir şirkəti udacam, finala çıxacam səndən və sən finala çıxasın, yaxın finalı mənə verərsən də. Bu Rəşad deyildi, başqa bir şirkət idi. Axşam da evə gəldim, Rəşad gördüm mənə yazıb ki, mən falan şirkətlə çıxacam finala, onları udacam və finalı sənə verəcəm. Dedim, yox Rəşad, belə eləmə, onsuz da mən finala çıxmalı düşünmürəm. Rəqibim çox güclü bir şirkət idi. Rəqibim deyəndə sosial bir oyun idi da, sosial bir müsabiqə idi. Dedim, rəqibim çox güclü bir şeydi, onsuz da finala çıxmalı düşünmürəm, çıxmayacam. Elə alındı ki, gəldik, elə yarım finaldan, nə bilim, çıxdıq finala. Heç final falan elan olunmadı. Elə birdən gördüm tag olunduq ki, işarə elədi ki, qalibsizsiz falan. Sizdə biraz şey oldu, təəccüblü oldu. Sonradan bildik ki, bəs Rəşad öz bildiyini eləyib, finalı bizə verib, sağ olsun. Başqa da belə. Ondan sonra danışdınız oynayın ki, biz. Ondan sonra danışdıq. Yəni, müzakirə elədik, yaxşıdır hər şey. Əvvəldən də yaxşı idi, həmişə də yaxşı olub. Belə bir şey var idi, Rəşad əl işləri var, yaxşı təbiət üçün ləvazimatlar hazırlayır, bıçaq falan, qab-qacaqlar. Mən Rəşaddan xaric eləmişim, mənim üçün də o əl işinin birini hazırlasın. Demişdi, başlıqda sağ olsun. Elə alındı ki, finalda da hədiyə bıçaq oldu. Onu düzəltdiyi oldu. Bəli, onu düzəltdiyi əl işi. Çox sevindim, bir daha təşəkkür edirəm həm sizə, həm Rəşada. Qalibiyyətdən sonra kütlənin reaksiyası necə oldu? Biz hamımız bilirik ki, müsahibələrdə həmişə, yəni kim utdusa, bunu dəstəkləyən də var və bir az negativ yanaşan da var. Yəni, yox, mən görmürəm bunu qalibiyyət, mən başqasını istəyirəm və filan. Sizin ünvanınıza belə bir ismarıcılar olubmu? Yəni, sən layiq deyilsən, bir az negativ nəsə şərhlər olub sizin ünvanınıza? Tam negativ yox, amma anlaşılmazlıq tipli bir rəylər olub. Hekayəyə rəylər yazırdılar ki, bəs necə oldu, birdən-birə gəldiniz, qalib oldunuz, heç paylaşım eləmirdiniz, amma kaş ki, final olaydı. İzah etdiyim, bildirim ki, biz dostluq falan, əvvəldə mənə Rəşad bildirmişsiniz ki, bu cür şey edəcəyini. Təkid etsəm də yenə də etdi. Başqa da heç nə, anlayanlar anladı, anlamayan olsa həmişə, narazı qalın olur. Yenə də deyim ki, bu müsabiqə idi, təkid dağlarda olsun bizim əsas dostluq qalibiyyəti. Dostluq yaşasın.